Dünyanın diqqəti İstanbula yönəlib. Birazdan orada Rusiya-Ukrayna müharibəsi səbəbindən yaranmış taxıl böhranının həlli ilə bağlı vacib görüş başlayacaq. Təfərrüatları Türkiyədən bizimlə birbaşa bağlantıda olan xüsusi müxbirimiz Nemət Əkbərli çatdıracaq. Hər vaxtınız xeyir Nemət. Nemət, son məlumata görə artıq Rusiyanın müdafiə naziri Sergey Şoygu da həlledici görüşlə bağlı İstanbuldadır. Eşidək məlumatlarınızı. Salam, bəli. İstanbulda təxminən bir saatdan sonra Ukrayna-Rusiya nümayəndə heyətləri arasında növbəti görüş başlayacaqdır. Belə ki, dünya ərzaq təhlükəsizliyini təhdid edən taxıl böhranının bugün həll olunması gözlənilir. Türkiyə rəsmilərinin sözlərinə görə İstanbula səfər edən Rusiya və Ukrayna nümayəndə heyətləri Qara Dənizdə taxıl dəhlizinin yaradılması ilə bağlı ötən həftə əldə olunan razılaşmaları bugünkü toplantıda rəsmiləşdirəcəklər. İmzalama mərasimində Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan və Birləşmiş Millətlər Təşkilatının baş katibi Antonio Guterres də iştirak edəcəkdir. Qeyd etdiyim kimi, bu dəfəki görüşün xüsusi əhəmiyyəti var. İndi Türkiyə tərəfi təkcə iki ölkə arasında sülhün və atəşkəsin əldə olunması üçün deyil, həm də aylardır davam edən Rusiya-Ukrayna müharibəsi səbəbindən regionda yaranan taxıl tədarükü və ciddi ərzaq problemini həll etmək məqsədi ilə diplomatik missiyasını həyata keçirir. Xatladım ki, hələ ötən ay Türkiyə taxıl böhranının aradan qaldırmaq üçün kommunikasiya xəttinin yaradılması təşəbbüsü ilə çıxış etmişdi. Keçən həftə İstanbulda Ukrayna limanlarında gözləyən taxıl yüklü gəmilərin təhlükəsiz keçidi ilə bağlı hərbi heyətlər arasında danışıqlar aparıldığı zaman bir sıra razılıqlar əldə olundu. Bugünkü görüş də məhz bu mövzu ətrafında konsensusun rəsmiləşdirilməsi ilə xidmət edir. Ukrayna limanlarında taxılla dolu olan 100-dən çox yük gəmisi hərəkətə keçmək üçün müqavilənin imzalanmasını gözləyir. Bütün dünya ictimaiyyətini maraqlandıran bu görüş yerli və xarici medianda diqqət mərkəzindədir. Hələ ki bizdən bu qədər, söz sizdədir. Təşəkkür edirik Nemət. Bəli, təxminən bir saatdan sonra İstanbulda taxıl böhranının həlli ilə bağlı vacib görüş başlayacaq və bu haqda əməkdaşımız, xüsusi müxbirimiz Nemət Əkbərli İstanbuldan bizə məlumat verirdi.